Prezident İlham Əliyev Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq koronavirus pandemiyasına qarşı mübarizə sahəsində ölkədə həyata keçirilən səhiyyə tədbirləri çərçivəsində tibb müəssisələrinə və tibbi avadanlığı artan tələbatın qarşılanması və infeksiyaya yoluxmuş xəstələrin müalicəsini səmərəli təşkili məqsədi ilə sərəncam imzalayır. Sərəncamda deyilir, 1. Hər birində 2-3 çarpayı olan modul tipli 6 xəstəxananın quraşdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsaitin qoyuluşu investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.66-cı bəndində göstərilmiş məbləğin 14 milyon 800 min manatı Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə ayrılsın. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. 2019-cu ilin yekunlarına əsasən Dövlət Sosial Müdafiə Fondunun gəlirlərinin artması, xərclərinin optimallaşdırılması, saxta pensiya və əlilik işlərinin ləğvi nəticəsində yaranan 200 milyon manatlıq ehtiyat bu il sosial ödənişlərin dayanaqlılığına yönəldiləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bir dəfəlik ödəmə ilə bağlı keçirdiyi mətbuat konferansında deyib. O bildirib ki, aprel və may aylarında sosial sığorta haqlarının yığımında müəyyən azalmaların olacağı gözlənilir. Bu, obyektiv səbəblərdən irəli gəlir. Bu azalmalar bizim 2019-cu ildə yığılmış ehtiyat yastığı vasitəsilə kompensasiya olunacaq. Vətəndaşların sosial ödənişlərində hər hansı çətinlik və ya problem olmayacaq. Nazir xatırladıb ki, mart ayında 2 milyon 300 mindən çox insanın sosial yönümlü ödənişləri Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına vaxtından əvvəl icra olunub. Hesab edirəm ki, aprel ayında da belə olacaq. Artıq qrafik elan olunub və sabahdan etibarən ödənişləri başlanılacaq.